Dünya bugünlərdə daha bir erməni həyatsızlığına şahid oldu. Ermənistan mətbuatı, eləcə də erməni lobbisi, blogerlər, Azərbaycanın mülki təşkilatlarının, ekoaktivistlərinin dinc aksiyasını dünyaya, Azərbaycan hərbçilərinin hücumu, yolu bağlaması, humanitar fəlakət və ya Xankəndidəki erməni əhalisinin blokadaya salınması kimi təqdim etməyə çalışdı. Amma dünya da gördü ki, əslində bu cür saxta ittihamların arxasında Azərbaycan ərazilərindəki qiymətli sərvətlərin talan edilməsi və bu talançılığı daimi etmək üçün Rusiyalı hərbçilərin əli ilə oradakı separatçı erməni qalıqlarını yenidən dirçəltmək cəhdləri dayanır. General Volkova məsləhət görərdik ki, heç bir təhlükə törətməyən Azərbaycanlı ekoaktivistlərin, QHT fəallarının qarşısına Rus əskərlərindən ibarət canlı sədd çəkməkdənsə, İranlı terrorçuların, Xankəndiyə silah daşıyan erməni separatçılarının, eləcə də Azərbaycanın qızıl yataqlarını qanunsuz talan etməklə ekoloji problemlər yaradanların yolunu bağlasaydılar, daha doğru və sülh məramlılara yaraşan olardı. Xankəndidəki erməni separatçılarının tör töküntüləri indi fakt qarşısına qalıblar. Daha düzünü desək, Azərbaycanın dinc niyyətli ekoaktivistləri qeyri-hökumət təşkilatları qarşısında çıxılmaz duruma düşüblər. Nə, ay qoymayın, bizi öldürürlər, bizi buradan qovurlar deyə saxta iddialarla dünyaya haray sala bilirlər, nə də beynəlxalq təşkilatları Azərbaycana qarşı ayağa qaldırmağa nail olurlar. Amma buna baxmayaraq ümidləri hər yerdən üzülən ermənilər yenə də hiliyə əl ataraq ekoaktivistlərimizi, Azərbaycanlı QHT fəallarını gah silahlı hərbçi, gah casus, gah da təxribatçı kimi təqdim etməyə çalışırlar. Halbuki elə silahlı hərbçilər də, casus və təxribatçı da özləridir. Azərbaycanın ekoaktivistləri və digər təşkilat fəalları tərəfindən Xankəndiyə faydalı qazıntı mədənlərimizin monitorinqi məqsədi ilə təşkil olunmuş missiyaya imkan verilməməsi əslində bax bu cür bir sıra mətləblərə aydınlıq gətirmiş olur. Əvvəla bəlli olur ki, Rusiyalılar arasında terrorçu cildini sülh məramlıya dəyişmiş ermənilər də var ki, bu da onlara rusların hər addımını izləməyə və lazım gəldikdə də öz separatçılarına vacib məlumatların ötürülməsinə imkan yaradır. Həm də aydın məsələdir ki, sülh məramlılar arasında erməni varsa, deməli, Arayıqla Vartanyanın ruslarla isti münasibətlərini koordinasiya edənlər də var. Digər tərəfdən, əgər Xankəndidə ekoloji problemlər, Azərbaycanın qızıl yataqlarının qarət edilməsi faktları yoxdursa, o zaman missiyaya kimlər və niyə əngəl yaradır? Deməli, mülki aktivistlərin oraya daxil olacağı təqdirdə Volkov-Vartanyan qanunsuz qızıl sindikatının talançılığını təsdiqləyən danılmaz faktlar da ortaya çıxacaq. Bu isə bir daha Rusiyalı sülh məramlı kontingentin artıq separatçılar tərəfindən maddi maraqlar qarşılığında satın alınması deməkdir. Belə olduqda təbii ki, Rusiyalı əsgərlərin də öz öhdəliklərinə uyğun işlərlə deyil, əksinə, tamam başqa məsələlərlə məşğul olmaları da o zaman təəccüblü görünməməlidir. Məsələn, Xankəndidəki qanunsuz erməni hərbçilərinin suya olan tələbatlarını Rus əsgərləri tərəfindən təmin edilməsini görmüşdük. Müharibədən zərər çəkmiş evlərin, infrastrukturun ruslar tərəfindən bərpasına da şahid olmuşduq. Erməni əhaliyə rusların ərzaq yardımlarını, pulsuz tibbi xidmətlərini də müşahidə etmişdik. Hətta bu yaxınlarda Rusiya vətəndaşı olan erməni əsilli aktyor, TNT kanalının komik simalarından biri Ararat Keşiyanın Ağdam rayonunun Ballıqaya kəndindəki uşaq bağçasının yenidən qurulması üçün göndərdiyi inşaat materiallarını belə Rus əsgərlərinin fəhlə qismində boşaltması başda General Volkov olmaqla qızıl həvəskarı olan rusların ermənilərə dırnaqarası bu cür humanistliyinin əsl səbəblərini də üzə çıxarmış olur. Bu minvalla Rus əsgər və zabitlərini sabah Xankəndidə kanalizasiya təmizləyən görsəniz, qətiyyən təəccüblənməyin. Çünki Rus zabitinin şərəfini, Rus hərbi mundirinin nüfuzunu maddi maraqlara satan Volkov kimi generalların artıq çoxdan çurbana çevirdiyi Rus əsgərlərindən məgər gerçək sülh məramlılıq gözləməyə dəyərmi? Halbuki Rusiya Qarabağdakı sülh yaratma missiyasını nümunəvi şəkildə icra etsəydi, Ukraynadakı müharibə fonunda körlənən hazırki beynəlxalq siyasi imicinə də müsbət təsir göstərərdi. Amma görünür qızıl yataqlarımızdan qamazlarla daşınan milyonlar Rusiyanın imicindən, eləcə də Rus zabitinin şərəf və ləyaqətindən daha qiymətliymiş. Vüqar Bektaş, ATV Xəbər.